sancılar Paşinyan bağırlarına basırlar. İran'dır, Fransa'dır, Rusya'dır. Paşinyan onların ayaqqabılarını da silməyə hazırdır ki, tək o, gəlsinlər Ermənistanı Azərbaycandan qorusunlar. Amma dövlət başçısı İlham Əliyevin də qəti bir fikri var idi ki, heç bir havadarına arxain olmasın. Bizlə üz-üzə qalsa, heç kim gəlib onu xilas etməyəcək. 44 günlük savaş da bunu göstərdi. Ya 3 milyondan da az əhalisi var Ermənistanın. İndi Qarabağdakıların sayını şişirdirlər, amma Qarabağda da bir neçə 10 min, deyəlim ki, erməni separatçı var, erməni əhalisi var və onların başı üstündə separatçılar var. Yəni 100 dəfə də bizlə müharibə aparsalar, 100-ündə də məğlub olacaqlar. Birinci Qarabağ müharibəsində də torpaqlarımızı Azərbaycandakı xaosdan istifadə edərək işğal etdilər, Rusiya onlara dəstək verir. Amma artıq bizim üçün o illər dərs oldu. Güclü ordumuz var. Müharibədən sonra ordumuz daha da güclənib. Türkiyə ordu modelinə keçirik, NATO standartlarını tətbiq edirik. Hər il orduya hərbi büdcəmiz 3-4 milyard dolları aşır. Ermənistan bundan ayaqlaşa da bilməz. Yəni Rusiyaya yaltaqlansın, Fransaya yaltaqlansın, İrana yaltaqlansın. Mümkün deyil. Biz Qarabağdakı məsələləri həll eləməliyik. Ermənistanla təmas xəttində artıq strateji yüksəklər bizim nəzarətimizdədir. Hətta sərhəd müəyyənləşməsə belə bizim üçün bu ciddi problem yaranır. Dəhliz vermirlər, başlarına dəysin o dəhliz. Bizim başqa imkanlarımız var. Və yaxud sülh sazişi olmadan da yaşaya bilər. Bizim əsas məsələmiz Azərbaycanın içində həll olunmalı. Qarabağda tam suverenliyimizi bərpa etməliyik. Bu yoldakı etiraz bu mərhələnin məncə birinci addımıdır. Ki həm Rus hərbçilərimizi yola salmalıyıq, həm separatçıları təşkil etməliyik. Və Ruben Vardanyan xatırı Xankəndə çıxışda bir məqama toxundu. Dedi, Qarabağ ermənilərinin güya 3 seçimi var. Güya deyəndə ki, bir ikisini doğru dedi. Birinci seçim Azərbaycanın tərkibində yaşamaq, Azərbaycana inteqrasiya olmaq. İkinci seçim dedi, buradan çıxıb getmək. Üçüncü seçim dedi, Azərbaycanla mübarizə aparmaq. Dedi, mən üçüncünü seçirəm. Amma biz elə etməliyik ki, ondan sonra elə birinci ya da ikinci seçim etsinlər. Yəni, qanunlarımızı qəbul edənlər qalıb yaşayacaqlar. Qəbul etmək istəməyənlər yol açıqdır. Yəni çıxıb getməlidirlər. Bu seçim imkanlarını Ruben Vardanyan səsləndirdi. Amma Ruben Vardanyan kimdir? Bir iş adamı idi, gəlib bizə indi dil uzadır, belə dedi, dirsək göstər. Onu da məsələsimiz gələ yaxın müddətdə həll edər. Niyə? Çünki araya Karutunyanın faktiki sıxışdırıb və birinci adam olub separatçıların içərisində və hər gündə müsahibə verir. Nə bilim, müxtəlif televiziyalar, daha çox da Rus televiziya kanalları. Burada da Rusiya ona informasiya dəstəyi verir. Lavrov bir tərəfdən dedi ki, Ceyhun Bayramovla görüşdə, güya o bizdən deyil, yəni Vardanyan, vətəndaşlıqdan da məlum. Amma yalan danışırlar, ona kifayət qədər informasiya dəstəyi verirlər. Müsahibələri yayınlanır Rusiya qəzetlərində, reportajlarını verirlər. Onu bizə ona görə sırdılar ki, o bizlə danışıqlar aparsın. O bizim İlham Əliyevin də prezidentin mövqeyi belə oldu ki, bu həmin adamla heç bir danışıqlar olmayacaq. Yəni biz o adamla masa arxasında oturmayacağıq. Ona görə Ruben Vardanyan o seçimdən danışarkən əslində üçüncü seçim boş şeydir, müharibə apara bilməzdir. İki seçimdən birini etməlidirlər. Ya bizə inteqrasiya olmalıdırlar və bizim qanunları qəbul etməlidirlər, ya da çıxıb getməlidirlər.